Tamam değerli izleyiciler, aziz dostlar. Hamınızı hoş gördü. Bina kasabası. 84 nömrəli körpələr evin keçən kimi yolun sağında, yola çox yaxın. Bir yerdə bir dənə 18-10 il ön tikilisi. Amma yeni remont deyirsə, təqdim edirəm. Gördüyünüz kimi həyətiyanın sahəsində qəşəng səliqəli metlaq vurulub. Metlaq xafer. Önündə küləçmək üçün yer nəzərdə tutulub. Evin bütün böyür başına quruqlamağa yer var. Tam 2 sofra yerləşir. Padvalın girişi yerləşir orada, şambo yerləşir orada. Kombi sistemi yeri buradadır. Üzünün qəşəng bahalı tarzıqlarından vurulur. Gördüyünüz kimi qəşəng bahalı keyfiyyətli materiallardan vurulur. 1, 2, 3, 4 dar kürsülü qalır. 3 daşda doldurulub həyat yol səviyyəsinə gəlib çıxır. Kombi xətlərinin yeri. Qəşəng yuxarının banı. Banın çoruna tatına kimi hamısı atılıb. Krişəsində dədə baba şifirlərindən. Bərk möhkəmdir. Sağlamdır. Koridor sistemi. Bu daxil olan kimi sol tarafda yerləşir. Baxın, bir dənə yataq otağı, deçik yataq otağı. Burada yerləşir evimizin mətbəxi. Qəşəng, geniş bir mətbəximiz var. İşıqlandırılması lazım, hamısı superdir. Sanitar qovşaqlar sanudur, ikisi bir aradır. Burada nəzərdə tutulub duş qabin üçün. Burada bir yataq otağı var, 5-6 yer. Aboylar da hamısı Moritz'in pahalı, super aboylarıdır. Keçək evimizin diğer bir otağına, bu da evimizin konan otağı. Bu da 6'nın 7'nin 5'e, belə. Otağlar böyle, ev 10'larının 10'larındadır. 8-10'un tikilisidir. Qiyməti 50 bin manatdan indirilir, 47 bin manata. Realim olsa qiyməti indirilir, var. Suyu, qaz, işığı, sənədə sərəncamdır. Biz izlədiyiniz üçün təşəkkürlər.